Bir daha salam, hər vaxtınız xeyirli olsun. Xəmirimə baxın, maşallah, maşallah. Çox gözəl gəlib. Bu vatruşka xəmiridir. İstəyirəm vatruşka hazırlayım. Maşallah, baxın görün necə gözəldir. Quyruq kimi yup yumuşaq, çox gözəldir. Maşallah, maşallah. Bu da içliyimdir, kəsmikdir burada. Kəsmik, yumurta, şəkər tozu və un. Kündələrimi bölüşdürdüm. Kündələr hazırdır. Eyni bərabərlikdə, eyni ölçüdə, eyni boyda çıxsın deyə mən tərəzidə ölçdüm. Təbii ki, bu tərəzi hər bir evə, yəni şirniyyatla məşğul olan hər bir xanıma lazımdır ki, pişirdiklərimiz gözəl görüksün. Biri böyük, biri kiçik, hər halda yaraşıqlı olmaz. Bir də onu deyim ki, 1 kilo 100 qramlıq xəmir yoğurdum undan, yəni 1 kilo 100 qram unun xəmirin yoğurdum. 20 dənə bu cür kündələr çıxdı. Bir yarım saat kündələr dincəlsin. Vatruşkalarımı artıq başlamışam pişirməyə. Xəmir maşallah çox gözəl gəlib. Bir də mən kəsmiyi çox sevdiyimə görə gözüm doymur. Kəsmiyi bolluca içərisinə yerləşdirmişəm. Çox sevirəm kəsmikli, yəni şirniyyatları. Artıq pişdi, hazırdır. Baxın, o qədər gözüm doymur. Kəsmiki doldurmuşam ki, içərisinə. Kəsmik bəzilərində çıxıb əndazədən. Olsun, əsas odur ki, dadlı və ləzzətlidir. Düzdür, hələ bölə bilməyəcəm. Çox istidir. Bir də bu arada onu da deyim sizə ki, birazdan ağ turp salatı bölüşəcəm. Çox dadlı salat olur ağ turpdan. Hazırlayıb bölüşəcəm, siz də hazırlayarsınız. Böldüm vatruşkanı ki, sizə göstərim içərisin. Baxın, maşallah, maşallah, xəmir necə gözəldir. Puç, puç, maşallah. Özə baxın. Yup, yumuşaq, maşallah. Hələ istidir bu belədir. İnşallah soyandan sonra daha yaxşı bilinəcək. Yəni, dadı, tamı, hər şey çox gözəldir, superdir, çox da dadlıdır, ləzzətlidir, çox qəşəkdir. Belə, Allah taala bərəkətli ruzumuzu yetirsin, can sağlığı versin, biz də pişirək, evlatlarımızı sevindirək. İlahi, amin.